Uşaqlıq qanaxması dedikdə nə nəzərdə tuturuq? Uşaqlıq qanaxması, aybaşının gür və uzun müddətli olması, aybaşlar arası dönəmdə qanamaların olması ilə özünü göstərir. Uşaqlıq qanaxması olan xanımların əsas şikayətləri nədən ibarətdir? Laxta-laxta və yaxud da ət parçasına bənzər qanın, qanlı toxumanın gəlməsi, uşaqlıq yolundan gəlməsi və aybaşının o qədər uzun müddət davam etməsi baş verir ki, pasientlər aybaşının başlama və bitmə dövrünü tam tuta bilmirlər və hətta qanamanın gücündən aybaşı dönəmində evdən kənara çıxma problemləri də baş verir. Normada normal aybaşı 3-5 gün davam edirsə və 80 ml qan itkisi ilə müşahidə olunursa, qanaxması olan xanımlarda isə bu müddət 10-15 günə qədər davam edə bilir. Qan, qanlı ləkələrin gəlməsi ilə və ya 3-5 gün müddətində aybaşı görmələrinə baxmayaraq, itirilən qanın miqdarının normal aybaşdan daha çox olması. Normada aybaşı 3 gündən 5 gün arasında davam edirsə və itirilən qanın miqdarı 80 ml-ə yaxın olursa, qanaxması olan xanımlarda bu gün 10-15 günə qədər davam edə bilir və aybaşının müddəti və gürlüğü daha çox olur.